Salam, dəyərlilər Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloqer Orxan Nağayibəm. Yadınızdadırsa, Ermənilər deməli tozu başladılar bombalamağa və həqiqətən də tozda acınacaqlı bir vəziyyət idi. Və bizim insanlar, Azərbaycan xalqı sağ olsunlar ki, əskərlərimizə dəstək oldular öz boğazlarından kəsdilər, əskərlərimizə yardım elədilər. Onlara siqaret, su, nə bilim, digər əşyalar göndərdilər. Və getdilər həmin bu tozda düşmənlə üz-üzə olan yerə və ora az qalmış polist orada bir post qurmuşdu. Və həmin sigaretli, çayı, suyu və digər geyim və ləvazimatlarını təqdim edədilər polisa ki, bunlar əskərlərə satmalıdır. Orda bir polis deməli 4 blok siqaret, su və ərzağı götürüb satıb. Nə bu polis serjanti kimdir? 106 saylı seçki ə e, məntaqəsinin sədri İlqar Hüseynovdur. Və bu İlqar Hüseynovun oğlu Babək Hüseynov. Və bu alçaq, bu binamız, bu şərəfsiz, bu oğraş. Çünki bunları haqq edir bu. Götürüb əskərlərə gedən payoku bax belənsin satıb. Bu günlərdə azadlıqda gəzir, öz yerində də işləyir. Dərhal Qulayt Eyvazı Leytay Vəzal, sənə səsləndirəm, qulağı vaç, eşid. Bu şərəfsiz, sənə 3 gün vaxt verirəm. 3 səgün. Əgər bu dərhal həbs olunmasa, işdən azad olunmasa, elə bil ki bütün var yoxluğu tökməsən Sumqayıtın turasına. Bakı Sumqayıtın turasındadırlar. Bax bütün var yoxun, nəslinə zəbətən. Mən sətr 6 idi. Necə olur ki, əskərlərə gedən payoku sənin polis zabitin. Şərəfsiz oğraş. Əskərün payoku nu sattın, öz vətənlini sattın. Öz torpağını sattın. Fərqi varmı? Yoxdur. Cavab verəcəksiniz. Qarabağ-a azadlıq mitinqinə çıxan insanları həbs elədiniz. Asif Yusifliyə bu günləri 8 ilə kimi iş düşürdünüz. Elənsə torba tikmisiniz. Amma belənsə vətən xainləri özü də hərbi geyimdə, eee, deməli, polis geyimində bu cinayətə əl atır. Nəyə görə vilayət əyazıbca əzalandırmırsan? Hə? Killer vilayət əyazıb. Nəyə səzalandırmırsan? Paylaşın dostlar, daha çox paylaşın ki, gedib bu vilayətə çatsın. Vilayət qulağı aç, eşit. 3 gün sənə vaxt vermişəm. 3 gündən sonra məndən incimə. Nəslində nə qədər adam var, hamısı gedəcək. Bakı, Sumqayıt tərəsinə. Bu 3 günə sənə vaxt verdim. Həll elə bu məsələni. Vəssalam. Həmen bu Babək Hüseynov cəzalandırılmalı, dərhal həbs olunmalıdır. Bu vətana xəyanətdir. Xahiş edirəm ki, bəyənin və paylaşın, kanalımıza abunə olun. Çünkü paylaşın ki, vilayet eşitsin bu. <laughs>